Sentyabrın 27-sində Türkiyə Respublikasının prezidenti Rəcəb Tayyip Erdoğan Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə telefonla zəng edib. Türkiyə prezidenti bugün Ermənistanın hərbi təxribatı nəticəsində Azərbaycan mülki şəxslərinin və hərbi qulluqçularının həlak olması ilə əlaqədar dövlətimizin başçısına və Azərbaycan xalqına başsağlığı verib. Onlara Allahdan rəhmət diləyib. Rəcəb Tayyip Erdoğan həmişə olduğu kimi bu gündə Türkiyənin Azərbaycanın yanında olduğunu vurgulayıb. Başsağlığına görə minnətdarlığını bildirən dövlətimizin başçısı Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı Türkiyə prezidentinin daimi dəstəyini yüksək qiymətləndirib. Prezident İlham Əliyev bu gün cəbhə xəttində Ermənistanın Azərbaycana qarşı hərbi təxribatı nəticəsində baş verən hadisələrin gedişi barədə məlumat verib. Dövlət başçıları dost və qardaş Azərbaycanla Türkiyə arasında münasibətlərin bundan sonra da uğurla inkişaf edəcəyinə əmin olduqlarını bildiriblər.